السلام عليكم ورحمة الله أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد والصناء لله رب العالمين والعاقبة للتقوى واليقين <الصلاة> والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيوم يوم الدين رب اشرح لي صدري ويسر لي أمري wahla al-uqdata min lisani yafqahu qawli sadaqa allahul aliyyul azim ibadallah usikum wa nafsi bitakwallah aziz mu'minler günlerin seyyti cum'a gününde ve mekanların adisi allah evinde evvela özümü ve siz azizleri ilahi takvaya riayet etmeye davet ederim allahü teaal bizleri Təcavüzlü yaşamaqda müvəffəq olasınız inşallah. İctimai əxlaq mövzusu barəsində danışırdıq. Dedik ki, bu çox şaxəli bir mövzudur və bu mövzunun içində bir məsələnin barəsində danışırdıq. O da insanları qınamaq, insanları məzəmmət etmək, insanlara tənə vurmağın barəsindəki İslam bu işi Çox pisləmişdi və insanlardan bu işlərdən, bu cür xüsusiyyətlərdən uzaq durmağı əmr etmişdi dinimiz. Ki insanları məzəmmət etmək, onların səhvinə, nöqsanına görə və yaxud başına gəlmiş hər hansı bir müsibətə görə onları məzəmmət etmək, onlara tənə vurmaq olmaz. Bəzən cəmiyyətdə bu cür məsələlər çox rəvaş tapır birinin məsələn başına gələcək bir müsibətdən hər kəs onu tez qınamağa hazırdı ki, bu yəqin ki bunun bir günahları var idi, bunun başına bu cür işlər gəldi. Hey, biz tez günahların üstündən məsələni kökləməyək. Bəzi hallarda Allah elə müsibəti sevdiyi bəndələrinə daha çox biz görürük ki, həyatda bir imtahan məsalında göndərir. Və bunun misallarını da çəkdik. Həzrət Peyğəmbərimizin başına gələn musibətlər, Həzrət Əbū Zərrinə başına gələn musibətlər, Həzrət Əyyub əleyhissəlamın barəsində Çu Quran danışır. Həzrət Əyyubun başına gələn musibətdə ona görə Quran bizlərə əmr eləyir, "Bu cür işdən çəkinin." Və hətta insanların səhvinə, nöqsanına görə, günahına görə belə deyiblər ki, "Biz onları məzəmmət etməyin. Əmr-i bə-məruf edin. Haqqa dəvət edin." Bunu da bir ürək yanğısı ilə, can yananlıqla edin. Nənki o insanın bir e, ağrını aparmaq məqsədi ilə və yaxud onu bir aşağılamaq məqsədi ilə bu işi görməyin. İmam Sadiq (əleyhissalam) buyurur ki, əgər belə bir iş görsüz, Həzrət buyurur: "Mən şəm təbi musibətin nəzəlat be axi." Hər kəs bir qardaşına baş verilmiş bir musibətə görə, bir nöqsanına görə onu məzəmmət edə." ona tənə vura başına. Həzrət buyurur: "Ləm yəxruc minə dunya hətta yuftatan o dünyadan köçməz. O vaxta qədər ki, o şeyə görə ki, o tənə vurmuşdu, onun öz başına gələcək." Birini bir günahına görə əgər sən məzəmmət etmişənsə, Həzrət buyurur ki, o günahın özü və ya xud onun misli sənin başına gələcək. Sün buna görə kimisə məzəmmət elədun. A, sən niyə məsələn falan düşü gördün. Yenə dəram Əmirbə Məruf yaxşıdır. Nəhiz azmonçur yaxşıdır. Amma bunu məzəmmət halında etməməliyik. Bunu biz dəqiq gələcək əməlis edəcək. Düdük ki, bunun neçə səbəbləri var. Məzəmmət etmək e, neçə səbəbdən baş verir. O birindidir ki, keçən cümələrdə e, İnsan öz rəyinə çox arxalanmaqdan bu hadisə baş verir. Məsələn, bir-nəçə bir məsləhət veririk ki, bu şeyi görmə. İndi tərəf getdi, onun əksini etdi. Və bir müsibət başına gəldi. Tez deyirik ki, bax gördün mən sənə deyirdim ki, bu şeyi görmə. Mənası budur ki, yəni mənim sözümə qulaq asmadın deyən bu cür oldu öz rəyimizi bütün rəylərdən üstün bilirik ki. Həzrət Əmir Əli (s.ə.) buyurur: "Şerrun nas man yara annahu khayruhum". İnsanların ən pisisi kimdir? O adamdır ki, öz rəyini, öz qərarını bütün insanların qərarından üstün bilir. Fikirləşici elə mən ki demişdim, mən doğrusu buydu. Bu cür etmədiz deyənə başımıza bu müsibətlər gəlir. Bu cür şeylərdən siz də diblərnə çəkin. İkinci bir məsələ ki, bu gün danışarıq barəsində, insanların barəsində məzəmmət etməyə səbəb olur. O da içimizdəki bəzən həsəd, paxıllıq, kin, qudurət bu məsələlərə rəvac verir. Çox təhlükəli bir xəstəlikdir. Dəfələrlə kinin, həsədin barəsində danışmışdıq. Bir çox insanı bəlalara aparar çıxar da Olardan da biri nədir? İnsanları hey məzəmmət etməyən insanı şövq eləyər. Görürsən bir qohumdur, qonşudur, dostdur. İçində ki ona qarşı bir paxıllıq var, hey insan fürsət axtarar ki bunun ayağı bir dəfə büdrəsin. Tez üzünə çırpın. Bunun bir dənə səhvinin nöqsanını görün. Bunun bir dənə uğursuzluğuna həyatda mən rastlaşım, tez mən bunun üzünə vurum, tez bir sevinin bu halına. Ki gördüz Məsələn, mənim sözümə vaxt edəndə qulaq asmada əslində canım yanmır. Əslində öz içimdəki çini bir ruza verirəm mən bu hallarla. Həzrət Loğman əleyhissalam bilirsiniz ki, Quranda əziz Loğmanın oğluna vəsiyyətlərini Allah bir dənə bəşər üçün bir örnək olsun deyə nümunələrini Allah Quranda çəkir əyə şəklində Allah gətirib. Həzrət İmam Sadiq əleyhissalam bu hədisi Həzrət Luğmandan nəql edir. Deyir oğluna dedi: Həzrət Luğman əleyhissalam Lilhasidi səlasul əlamət. Luğman dedi oğlum, paxıl insanların, həsəd edən insanların 3 dənə əlamətləri var. Bu 3 əlamət onlarda həmişə şey görsənər. Hansılardır? Yaxtab və izağab. Hər vaxt sən o məclisdə olmasan, qeybətver eləyər. Taxıl insanlar bu cürdür. Sən ki yoxsan, pisliklə danışır. Sən ki o məclisdə iştirak etmirsən, hey, sənin o çatışmayan xüsusiyyətləri, pis xüsusiyyətləri, bəzən hətta olmayanları da belə nə eləyər, o məclisdə danışar və yətəməlləqu izə şəhid. Amma gəldin sən o məclisə çıxdın, o məclisdəki sənin iştirakın var, başlar nə yeməy səni tərif eləməyə. Bizim dilində desək, yaltaqlıq eləməyə. Elə ə, hədisin o kəlməsinin lüğəti tərcüməsi də budur ya. Yətəməlləqu ərəb elə yaltalığa deyər. Səni görən kim başlar yaltalığ etməyə. Istirəm, bu cür istirambo ifadəyə görə. Dir həsəd aparan insanların xasiyyəti budur. Paxıl insanların xasiyyəti budur. Görəndə səni tərif eləyir, əlindən ayağından öpür, elə ki yoxsan sonra döşüyür. İndi elə olanı da döşüyür, sonra olmayanı da döşüyür. Bu cürdü bəzi insanların xisləti, xasiyyəti. Mömin insanlar olardılar çünki, nenilə görərsən Sən hazır olduğun məclisdə heçsəni tərif etməzsən. Amma sən olmayan yerdə hilsəni tərif eləyər. Haqqı qoruyar, müdafiə eləyər. Möminin xüsusiyyəti budur. Möminliyin əksi də nədir? Paxıl insanlardır. Onlar əksinədir. Sən olanda tərif deyir, sən olmayanda pisdir. Üçüncüsü buyurdu Kəzrət o insanların xüsusiyyətlərindəndir. O yaş şəmato be musibətin. Bir musibət sənə üzvərsə tez şəmatət elyər. Tez tənəvrar. Gördüz, büdrədir. Bunun içində bir paxıllıq var idi. Sanki illərdir oturmuşdu, gözləyirdi ki, bir dənə mömin büdrəsin. Bu möminin illərdir xidmətləri var idi, görmürdü. Illərdir naliyyətləri var idi, danışmırdı. İçində bir paxıllıq var bunu. Eləcə bir dəfə büdrədi başladı onla danışmağa. Bu onun göstəricisidir ki, sənin içində bir dənə paxıllıq var. Yaxşı, məsələn bir dənə möminin, bir dənə məscidin xadiminin, bir dənə şairin, bir dənə məddahın, bir dənə mərciyəxanım, hər kimin əgər mən hər vaxt naliyyətlərini təşviq eləmişdim, demişdim. Yaxşı bir də nəqsanı da olan da onda dizimsə, bu da eybi yoxdur, məqbul. Çünki həmşi yaxşı tərəflərini deyirdin axı. Amma ki demirdin, bir dəfə nəqsanı olan kimi tezdün, bu sənin göstərişünçüsün ki, sən paxıl insansan və e, hədislər bizə deyir ki, bu cür insanlar tez məzəmmət elyən olarlar. Görəsən, keçən e, məclisdə dedilər. Bir dənə xətib bir sahat möizəliyə zəhmət çəkib hazırlayıb ayələr, hədislər çıxarış edib danışa. İndi onlar da bir dənə ayənin birində bir ibarə sərf edir. Təzə yazAllah kə bu, burada ayənin fərhəsini kəsri oxudu. Dolğa insan danışarkən o bəzi hallarda görürsən ki, texniki səhvlər hər kəsdə ola bilər. Güya bir dənə indi bir dənə xadimdir, xidmətçidir çay gətirirdi. Bu bu qədər zəhmət çəkdi, əziyyət çəkdi məclisdə biz gəlməmişdən qabaq zəhmət çək ki, bizdən sonra zəhmət çəkəcək. İndi keçən səhər dedikdə bir dən bir dəfə çayı gətirəndə biraz e, rəngi açığı oldu ya, biraz e, soyuq oldu çay. O qədər zəhmətin qoyarıq bir kənarda, tez o məsələni deyərik. Buna görə həzrəti Təmirləyə salam buyurur ki, milcək olmuyor. Milteylərin xüsusiyyəti nədir? axtararlar bütün bədəndə bir dənə yara tapsalar ora qonanda. Bir dənə zibillik görsələr ora qonallar. Həzrət buyurdu: "Bal arıları kimi olun." Bal arısının xüsusiyyəti nədir? Axtarar ən gözəl gülü tapar və o gülün də ən gözəl şirəsini çəkir. Və Ərdi Cəzrət buyurur ki, bal arısının xüsusiyyəti budur. O gülcüyün üstünə qonar və oradan şirə çəkir. Heç vaxt O külə zərər toxundurmaz. Heç vaxt o gülün bir yarpağını qırmaz, zədələməz. Elə o nektarının şirəsini çəkir və uçar. Həzrət buyurur: "Bu cür olun möminlər. Bu naimətlər cəlinizdə var. Onlardan istifadə edin. O cür istifadə edin ki, onlara da bir zərər vurmuyun. Bu cür xidmət edin." Kərbəla hadisəsində Yezid məlüum qaltı İmam Səddiqə (əleyhissəlam) istədi məzəmmət eləsin. İstədi tənə vursun. İstədi xəjalətli eləsin. Qaltı Yezid cəsirləri gətirmişdilər. Xanım Zeynəb salamullah əleyha, Ortadə İmam Səddadəli salamullah ortadə. Yezid qaldı dedi: "Əlhamdülillahəzî qətələkum. Allahə şükürlər olsun ki, sözü qətl elədi." Baxın, məzəmmətin cinayətinə cinayəti törədən özüdür. Amma Bu haldakı müsibət görüblər, müsibət görən insanları da istəyir cəmadın içində bir növ baş aşağı ələsin. Qalbin də yaralasın. Dedidə Allah səni qətl elədi. İmam Səccadə Ali əleyhissəlam bu deyib bir dənə Quran ayəsi ilə cavab verdi. Dedidə Yezid, Allah sənə lənət eləsin. Öt cinayət səni Allahın boynuna yıxırsansan. Bu cinayətə sən özün töhrətdinsən. Ayə buyurdu: "Ma əsabeke min hasenatin fəminəllah." Əgər bir dənə yaxşılıq görsüz, o Allahdandır. Hər vaxt möminlər, bir dənə sədaqə verə bilsüz? Bir dənə müstəhəbb ibadət eləyə bilsüz? Birinə bir yaxşılıq eləyə bilsüz? Çünündün Allah sağ ol. Təşəkkür eləyirəm. Bu səndən idi, mənə bəxş elədin. Mənim özümün pişim yoxdur. Bu sədəqəçi verdim, bunu da sən mənə bağış elədin. Təşəkkür edirəm Allah'a. Bunu çox aldı məni üçün. Bucür biz yaşayaq. Bu bizim təkcəbbürümüzü də alacaq. Biləsək ki, bütün yaxşı əməllərimiz Allah'dandır, o zaman təkcəbbür eləyə bilməyəcək. Bu yaxşılığı da Allah elədi də mən eləmədim ki. Biz ki, özümüzdən bilirik, özümüzdən biləndə özümüzü tiricəyik sərhədə bu cürdür. Bunu Allahdan bilək. Ardınca bu yurdu və mə asabe ka min səyyətin fə min nəfsik ayət. Və bir dənə pis iş görürsüz, bu sizin öz nəfsinizdəndir. Bunu Allahın üstünə yığmayın. Sanki validən uşağına məktəbə gedəndə 1 manat pul verib. İndi validən bunu niyə vermişdi? Uşağıda Tənəffüs vaxtı əgər acıyıbsa, yə, susuyursa özünə bir dənə su ala, bir qorğal ala yeyə. İndi şad getdi bu 1 manatı xarab bir şey xərclədi. Buşağının özündən də bunu da valideynin ki, təqsiri yoxdur. İndi Allahçı bizə bir qüdrət verib, mən o qüdrətdən cinayətdə də istifadə edirəmsə, bunu Allahın boynuna yıxmaq üçün. Bu mənim öz içimin xislətidir. Bəzi insanlar var ha, gəniblər bir postda oturublar insanlara zülm eliyillər, insanların haqqını tapdıyınlar, insanlara qarşı istədikləri cinayəti törədillər. Duyanda da dedik ki, Allah məsləhət bilib mən burada oturmuşam. Cavan deyirsən. Sən öz zülmünü Allahın boynuna yığmacın. Allah məsləhət bilmiyibsən, qəsb eləmisən. Yeziid də ittihad idi. Dirdə Allah məsləhət bilib mən peyğəmbər xəlifəsi olmuşam. Allah məsləhət bilseydi səni xilafətə elan eləyirdi Qadrxumda. Allah məsləhət bilən Əliy ibn Əbi Talibin vilayəti idi ki, özü də elan elədi Qadrxumda. Ayə göndərdim Ayə də sonrasında. Sanki gəldin bu xilafəti qəsb belə dön, zülmünlə insanlara haqqın kəsə-kəsən, indi də bu zülmü və istərsən Allahın üstünə də yıxasan, bu da sənin ikinci cinayətündür. Bu cür insanlar var. Dilləri Allah məsləhət bilməsəydi mən burada oturmazdım. Çünki bu bir dənə zəbri e, düşüncəsidir, düşüncəsidir. Cüzme etiqadımız bunu qəbul eləmir. İnşallah vaxt olar, o zəbri və ixtiyarı mövzusunda da bir dəfə danışarıq ki, indi ona vaxtımız kifayət eləməz. Qısa bir müddətdə onun barəsində danışsaq. Bu cür insanlar nədirlər? Daim e, məzəmmət edənlər. Va xanım Zeynəb salamullah alayı ha qaldı orada ki, Yezid ki dedi bir tənə vurdu. Allaha şükürlər olsun ki Allah susunçuları öldürdü. Xanım Zeynəb salamullah alayı ha bir kəlimə ilə susdurdu Yezid. Burda maraəta illa cəmila. Sən bucuz baxırsan, biz başqacır baxırıq Kərbəlaya. Biz Kərbəlada gözəllikdən başqa bir şey görmədik. Doğrudan bir nəfər edimi olan adam ola burda bu sözün barəsində danışa. Mara ayta illa cemila xanım Zeynəb orada nələr idi? Bir kəlmə ilə nələri başa saldı başarı. Köçətinciklər falanlar bunlar əslində xanım Zeynəb gözü ilə baxson gözəllik idi. Çün aşiq dura məşığın qabağında ona görə əziyyət çəkib ləzzət əzizlər insan bunları düşünə bilsə, bunları dərk eləyə bilsə və o tənə vuranların tənəsi də insanda həsa qoymaz. Çünki dedik ikinci bir səbəb budur ki, tənə vurmaq adətən içimizdəki paxıllığı bir ruza verməyimizdəndir. Qohumum, qonşunun, dostun, yoldaşın Hətta bəzən ailə üzvlərinin içində biri digərinə çə bir paxıllıq olur, biri həsrət olur. Onu ilk fürsətdən eyni yer izhar eləyir tənə vurmaqla. Ki bu çox məzəmmət olunmuş aldı. Allah inşallah bizi bu sifətlərdən uzaqdıran bəndələrindən qərar versin inşallah.